Salamlar, sevgiler size. Aziz dostlar, ekran önünde həmin o gözəl insanları siz bu dəfə belə gördüyünüz o populyar formada deyil də canlı-canlı hazırda görürsünüz. Məktəbdədirlər, səhv etmirəmsə. Deməli, Qazaqlı Süleyman müəllim və onun şagirdi, daha dəqiq desək, Qazaq rayonu İsmət Qayıbov adına 3 sayda tam orta məktəbin təlim-tərbiyə üzrə direktor müavini Süleyman Həsənov və həmin məktəbin 11-ci sinif şagirdi Türkan Rəhimova qonaqlarımızdır. Sabahınız xeyir olsun. Dostlar, necəsiz? Hər vaxtınız xeyir. Sabahınız xeyir. Süleyman müəllim, danışın görək, sizi bu videoda görəndə, bizdə çox, hər ikinizi görəndə çox xoş hisslər yarandı. Necə oldu ki, bu ideya ağlınıza gəldi? Kim sizə bunu təklif elədi? Bu mahnı qızımız Türkan özü təklif elədi. Dedi ki, belə-belə mahnı var. Bu qıza aid bir xəstə qız var imiş. O rəhmətli ona aiddir. Yani elə xəstə olan uşaqlar çoxdur, elə oxuyaq, onlara əsir eləyik. Bundan başqa duetləriniz də var sizin, yoxsa yox? Mən sadəcə TikTok platformasında yoxam. Yoxsa bu... YouTube-da var, TikTok-da var, YouTube-da var. Yox, başqa mahnılar da ifa etmişsiniz mi bərabər? Bəli, bəli, bəli. Var. Bir neçə mahnılar var. O zaman sizin musiqi qabiliyyətləriniz var ki, siz yani bu qədər sevərək ifa eləyirsiniz. Yox, musiqi qabiliyyət lübitel rus demişlər. Həvəskarsınız, olsun. Nə gözəl. Türkan xanım. Bəli. Necəsiz? Yaxşıyam, sağ olun siz. Təşəkkür eləyirik. Dərsləriniz necə gedir? Yaxşı, şükür. Bu belə oxu yaradıcılığınız görürük, əladır, maşallah, ölkə gündəmində siz belə ulduz kimi işıq saçırsınız. Oxumağa həvəsiniz çoxdur, deyəsən. Bəli. Necə dilə tutdunuz siz Süleyman müəllimi? Niyə digər müəllimlər yox, məhz Süleyman müəllimin üzərində dayandınız ki, mən öz yaradıcılığıma, kariyerama Süleyman müəllimlə davam eləyəcəm. Nə üçün yalnız o? İndi başa düşdük, sizin gözəl səsiniz var, amma duet ortağı kimi niyə məhz məktəbin gəldiniz, direktor müavinini seçdiniz? Süleyman müəllim seçdi məni. Süleyman müəllim sizi seçdi. Mən düşündüm ki, gəlsən Süleyman müəllimi seçib ki... Bir söz deyim. Bizim bu kızımız 5. sınıfta okuyanda bir tədbirimizdə mahnı okudu. Aha. Hoşuma geldi. Elə ondan ben bütün tədbirləri onu katıram. Ay Süleyman müəllim. Ay Süleyman müəllim. Bayaq deyirsiniz ki, yox. Bayaq deyirsiniz ki, mən belə oxuma qabiliyyətim yoxdur həvəskar kimi. Amma maşallah siz də... Qısa dəstək verirəm. Qıza dəstək olursunuz, yoxsa qız sizə dəstək olur? Deyəsən, siz qabağa getmək üçün o el dilində desək, necə lazımdır? Bildiniz ki, kimin ulduzu gür parlayacaq dediniz, gəlin yollarımızı, sənət yollarımızı birləşdirək. Daha da bərabər parlayaq. Bəs maraqlıdır ki, ümumiyyətlə, Türkan, sinif yoldaşlarınızın reaksiyası buna necə oldu? Hal-hazırda yəqin ki, siz öz sinifinizdə ulduzsuz. Hər kəs sizə baxır ki, həmin duetə oxuyan sinif yoldaşımız bizim. Necə sizi qarşılayırlar? Normal, yəni elə də çox abartmırlar. Yəni normal, sadə həmişəki kimi yəni. 100% sizə göstərmirlər. İçlərində fikirləşirlər. Kaş vaxtında biz başlayardıq oxumağa. Süleyman müəllim, ilk ifa etdiyiniz mahnı məhz Elfida idi, yoxsa yəni ilk sizin iş birliyiniz deyək də, indi belə deyək. İlk oxuduğunuz bərabər Elfida mı oldu? Süleyman müəllim. Eşidirəm, ilk oxuduğumuz Cənab Leytenant. Cənab Leytenant. Ha, bərabər ilk olaraq onu ifa etmişdiniz. Yaxşı, bizə bugün, tamaşaçılarımıza bugün nə ifa eləyəcəksiniz? İndi səhər tezdən oyanan, televizor açan, evdən işə və yaxud harasa tərəf getməyə tələsən tamaşaçıları ayaq saxlatdıracaq. O ifanız olar yəqin ki, də bir tövbə olar yəqin ki. Bir parça oxuyaq, Elfidanı oxuyaq. Hə, söhbətimizi biraz da dadlı eləyək, şirin eləyək, musiqili eləyək. Buyurun. Musiqi yoxdur, eləcə... Yox, sizin səsiniz elə gözəl bir musiqidir, buyurun. Yüzün geçmişdən qalan aşqa tarif yazdırım. Bir alaq turqa hüzün, yüzün qıyıma vuran. Anne karnıma huzuru, çocukluğum sesi səndən bana. Şimdi zamanı sızdırım. Şımartılmamış aşkın
Sessizliğe yakın, kim bilir kaç yüzyıldır sarılmamış kolların, sisli de kirpiklerin ve gözlerin yağmurlu yorulmuşsun, hakkını almış yılların. Bu kadar. Teşekkür ederim. Bravo. Ama bir mesele var da, bunu kütləvi sosyal medyada biz çok eşitlik dinledik. Belki başka bir neyse de bize bir parça ifadeyesiz. Belki mesela için Cenab Leitman. Hemen onu eşitmemişik, görmemişik biz. Bu ya da başka ürəyinizdən ne keçirse. Seçimi size bırakırım. Yine seni sevmekten başka hiçbir şey yapmadım bugün. Beni konu çaldı, telefonlarım boş ver, bakmadım bugün. Ne gazete okudum ne de bir haber, derdi yasakladım bugün. Kaç öpücük olmuş inanamazsın aşkı, hesapladım bugün. Dün gece yatan üç ay bugün. Dün geceyle tam üç ay bir gün. Ben dünyanın en büyük aşığı olabilirim. Ben koynumda yüz sene bin sene durabilirim. Ben Leyla'yı, Mecnun'u, Ferhat'ı, Aslı'yı, Kerem'i bilmem ama Bağdat'ı iki gözüm kapalı bulabilirim. Ben dünyanın en büyük aşığı olabilirim. Ben koynumda yüz sene bin sene durabilirim. Ben Leyla'yı, Mecnun'u, Ferhat'ı, Aslı'yı, Kerem'i bilmem ama Bağdat'ı iki gözüm kapalı bulabilirim. Biraz da siz üçüncü mahnıya da keçeceğiz. Emin olun ki bizi susturabilmeyeceksiniz burada. Bravo, teşekkür bravo, edirik. Teşekkür ederim. İhtisas şan emelli misiniz? Beden terbiye mi? Beden terbiye. Fiziki terbiye. Aha, fiziki terbiye. Deyirəm, maşallah olsun. Yani fiziki terbiye üzere ders keçsəz də direktor müavini olmanız öz yerinizdə, ama həm də gör incə sənətə, musiqiyə nə dərəcədə büyük bir marağınız var ki, dediyiniz kimi həm də bir şagirdə dəstəyinizi nümayiş etdirirsiniz. Süleyman müəllim, bir de bizə maraqlıdır ki, sizin başqa belə istedadlı da tələbələriniz var mı? Yoxsa bu ancaq Türkandır? Var. Bizim məktəbdə var bir 6-7 nəfər var. O da TikTok'ta da var, yükləmişəm, YouTube'da da var, yükləmişəm. Onlar da mı okuyorlar, yoxsa onların istedadları biraz fərqli sahədədir? Okuyurlar. Onlar da okuyurlar. Uğurlar hamısına. Uğurlar sizə. Süleyman müəllim, bir də Qazaxda yəqin ki o insanların bir çoxunda belə o sözə, musiqiyə, poeziyaya, yaradıcılığa xüsusi bir istedadın kökləri var. Nə xoş o insanlara ki o istedadı, o işartıları çoxalda bilir, onları yaya bilir, inkişaf etdirə bilir. Bütün məktəbinizə, bütün heyətinizə, məktəb heyətinizə bizim salamlarımızı çatdırın. Bilmirəm, indi otaqda başqa kimsə var, o kulisdə gizlənib belə hadisə yerində canlı-canlı. Yoxdur heç kim, deyirdim gələrdilər onlar da kameranın önünə. Bütün şagirdlərə bizim sevgi və salamlarımızı çatdırın. 3 sayılı, İsmət Qayıbov adına 3 sayılı orta məktəbin bütün heyətinə biz buradan salamlarımızı çatdırıq. Eləcə də Qazaxdan bizə bütün baxanlara. Bakıya gələndə studiyamıza da gözləyirik sizi. Oldu. Uğurlar sizə. Hələlik. Türkan, sağ olun. Sağ olun Süleyman müəllim. Sağ olun.